çox tez-tez, tutaq ki, Azərbaycan-İtaliya ekspedisiya qrupları ilə, Azərbaycan-Türkiyə ekspedisiya qrupları ilə də çalışmısınız. Bax, bu nə qazandırır, yəni arxeologiya elminə, hansı tədqiqatları hazırlaya bilirsiniz? SSR dağıldığı dövrdə, ümumiyyətlə SSR hardasa son 10-15 ildə SSR dövründə bir çox elm sahələrində geri qaldığı kimi arxeologiya sahəsində də artıq geri qalmışdı. Yəni inkişaf etmiş ölkələrdə artıq tədqiqat metodu da, tədqiqatın nəzəriyyəsi də dəyişmişdi və s. Və sonradan postsovet məkanında artıq belə desək də müəyyən səbəblərə görə müxtəlif elm sahələri zəifləmişdi. O cümlədən də arxeologiya. Bunu etiraf eləməliyik. Yəni köhnə nəsil deməli indi fiziki vəziyyətinə görə elm sahəsini tərk eləyirdi. Yeni nəsil də gəlmirdi. Bu nəsillər arasında bəli qırıqlıq yaranırdı. Amma bax o xarici əcnəbi arxeoloqların gəlişi, qazıntılarla müştərək qazıntıların aparılması və xüsusilə Bakı, Tbilisi, Ceyhan boru xəttinin çəkilməsi bu Azərbaycanda arxeologiyanın ikinci elə bir ki dirçəlişi oldu və burada sözsüz ki çıxan aşkar olunan materiallar, aşkar olunan mədəni təbəqələr və s. bu haqda elmi məqalələr yazılmağa başladı, dünyada çap olunmağa başladı, yayılmağa başladı və bu da əcnəbi arxeoloqları dəvət, elə bir ki, bir tərəfdən dəvəti üçün bir əsas oldu, bura gəlməsi üçün. Onlar da yeni texnologiyalarla, yeni metodlarla gəlib bizi burada bölüşürdülər. Bizim bu gənc arxeoloqlarımızla və s. Və artıq biz görürdük ki, onların əlində müxtəlif laborator analizləri aparmaq imkanları da var və s. Bütün bunlar bir tərəfdən Azərbaycanda arxeologiyanın inkişafı üçün şərait yaratdı. İkinci tərəfdən Azərbaycanda yeni arxeoloq nəslinin qabaqcıl arxeoloji tədqiqat texnologiyası ilə tanış olması üçün bir şərait idi. Bizdə həmin o beynəlxalq qarşı tərəf olan arxeoloji qruplarla hətta müqavilələr vardı, onların gələcəyi və indi də var ki, biz gənclərimizi göndərirdik, onlar orada deməli ustad dərsləri keçirdilər və s. Bu Azərbaycan arxeologiyasının yaşaması və inkişafı üçün bir amillərdən biridir. Əsas amil o idi ki, Respublikada sabitliyi qurulmuşdu. Xüsusilə ümummilli lider Heydər Əliyevin hakimiyyəti gəlişindən sonra. Və bu sabitliyin içərisində onun ilə apardığı siyasət nəticəsində bu Bakı, Ceyhan, Bakı, Tbilisi, Ceyhan boru xəttinin çəkilməsi. Burada nəinki neft sənayesi və yaxud da dövlət büdcəsinin gəlirlər götürməsinə nəticəsində eyni zamanda bir sıra elm sahələrinə, o cümlədən arxeologiyanın inkişafı üçün şərait yaratdı. Və bu yaranmış imkanlar içərisində məhz o xarici alimlərlə ünsiyyət bizim üçün maraqlı idi. Bu bizim üçün böyük şanslar yaradırdı, şanslar açmışdı. Mən bir məsələni deyim ki, yaxşı bir bizim deməli misalımız çəkirlər ki, əgər tapıntı zamanı əldə olunmuş material istəyir adici keramika fraqmenti olsun, istəyir nəsə möhtəşəm bir muzey yerləşdirməli olan bir tapıntı olsun, fərqi yoxdur. Bunların xaricdə tanınması Azərbaycanın tanınması deməkdir ki, birincisi belə bir dövlət var, birincisi belə bir dövlətin bu cür qədim mədəniyyəti var, ikincisi də ki, müasir Azərbaycan xalqı o qədər mədənidir ki, öz tarixini tədqiq eləyir. Bu faktiki hələ o deməkdir ki, yəni bəşər tarixini biz öyrənirik. Yəni bu təkcə milli sərhədlərlə, milli çərçivə ilə sərhədlənmir, ondan da kənara çıxır. Sözsüz ki, burada strateji məsələ də var ki, bizə qarşı olan iddialar hər sahə üzrə bunun qarşısı alınır. Bax, bu beynəlxalq əməkdaşlıq nəticəsində və elmin inkişafı nəticəsində.